Hazırda Dövlət Gömrük Komitəsində ixtisarların aparılması nəzərdə tutulmur. Bu, gələcəkdə ola bilər, lakin hazırda gündəmdə deyil. Bu fikirləri jurnalistlərə açıqlamasında Dövlət Gömrük Komitəsinin sədr müavini Şahin Bağırov deyib. Biz o məsələni bizim gündəmimizdə deyil, çünki ümumiyyətlə gömrük orqanlarına çalışan əməkdaşların sayı bir o qədər deyil. Biz çox az miqdarda fəaliyyət göstəririk. Biz işimizi optimal sürətdə təşkil edirik, az qüvvə ilə işimizi təşkil edirik. Ona görə hal-hazırda bu məsələ gömrük orqanlarının qarşısında durmur, yəni ixtisarla bağlı. Bir daha qeyd etmək istəyirəm ki, çünki əslində bu və digər funksiyaların həyata keçirilməsindən ötəri gömrük əməkdaşlarına ehtiyac var. Amma eyni zamanda gələcək mərhələlərdə bu məsələ baxıla bilər. Hal-hazırda elə məsələ qarşımızda bir prioritet məsələ kimi durur. Bizim əsas prioritetimiz daha da sadələşdirilmiş prosedurları tətbiq etməklə ixraca təşviq etmək, ixracın təşviqinə və ölkə ixalının sərbəst şərait yaratmaq və daxili bazarı qorumaq. O, İranla əməkdaşlıq məsələlərinə də toxunaraq deyib ki, tezliklə Azərbaycan və İran hər iki ölkənin gömrük buraxılış məntəqələrinin işini sutkalıq rejimə keçirəcək. Qonşu ölkələrimizdə bütün keçidin təmin olunması üçün vətəndaşların vaxtı-vaxtında həmin ölkələrə getməsi üçün bütün şəraitlər yaradılıb, bütün keçid məntəqələri inşa olunub. Sadəcə hal-hazırda biz bu keçid məntəqələrinin fəaliyyətinin iş rejiminin uzatması məsələsi üzərində düşünürük. Daha doğrusu artıq bu işlər qərarlaşıbdır və qonşu İran Respublikası ilə biz bu işi görəcəyik. Yaxın zamanlarda yəqin ki, artıq keçid məntəqələri 24 saat iş rejimində işləyəcəklər. Eyni zamanda digər ölkələrlə də, o qonşu ölkələrlə sərhədlərdə olan mövcud keçid məntəqələri də müasirləşdirir. Daima biz ora diqqət yetiririk, müəyyən texniki nəzarət vasitələrlə, yeni izolaqların açılması ilə, yeni köşklərin, yoxlama köşklərinin quraşdırılması vasitəsilə buraxılış həcminin artılmasına nail olur. Yəni bu bizim diqqətimizdə olan bir məsələdir. Davamlı sürətdə keçid məntəqələrində sıxlığın olmaması üçün həm biz, eləcə də sərhəd xidmətinə bərabər əməkdaşlıq həyata keçirilir. Kübra Bayramova, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.